Şirvan Mərkəzi Xəstəxanasında sistem işləməsə də bəzi tibb bacıları cibə işləyir. Cavid Səfəroğlu öz şəxsi Facebook hesabında belə bir başlıqlı yazı paylaşır. Start. Təxminən bir həftə öncə idi. Oğlumu Şirvan Mərkəzi Xəstəxanasına müayinəyə aparmışdım. Uşağın sənədləri serkopiya olunmalı idi. Lakin xəstəxanada deyilənlərə görə bunun üçün şərait yox idi. Mən həqiqətən əsəb keçirdim və iradımı bildirmək üçün direktorla görüşmək istədim. Yarım saatə yaxın gözlədikdən sonra nəhayət ki, cənabın qəbuluna düşə bildim. Mən direktora Şirvan Mərkəzi Xəstəxanasında mövcud olan problemlərdən bəhs etdim və digər rayon xəstəxanalarındakı vəziyyətin bizim xəstəxanadan daha üstün olduğunu bildirdim. Cənaba vətəndaş kimi öz təkliflərimi də verdim. Lakin direktor elə danışdı ki, güya Şirvan Mərkəzi Xəstəxanası zonanın birindidir və mənim gözümü götürmür. Hələ cənab rüşvətə qarşı mübarizə aparmasından da necə danışdısa, az qalmışdım heyran qalam. Son 2 gün ərzində Şirvan Mərkəzi Xəstəxanasında gördüyüm problemlər. 1. Şirvan Mərkəzi Xəstəxanasının giriş pilənkənində əlil arabasına məhkum olunmuş, əlillərin rahatlıqla xəstəxanaya daxil olması üçün qoyulmuş zolaq ləğv edilib. Hal-hazırda əlil arabası ilə xəstəxanaya gətirilən əlillər və onların yaxınları əziyyət çəkir. 2. Qanda şəkərin analiz olunması üçün lazım olan şəkər çöpü yoxdur. 3. Bir neçə az yaşlı uşaqların anketləri qeybət çəkilib. 4-ü 10-cu 2022-ci ildə baş vermiş əsas məsələ. Bildiyiniz kimi hal-hazırda məktəbli uşaqlardan məktəblər haqlı olaraq sağlamlıq haqqında tibbi arayış tələb edir. Valideynlər də uşaqlarını götürüb arayış almaq üçün üst tutur mərkəzi xəstəxanaya. Sağlamlıq haqqında arayışın verilməsi suni şəkildə yuvaldılır və sistem işləmir bahanəsi səbəb göstərilir. Bu zaman tibb bacılarımız məsələyə tıxara qarışır və 5 manata məsələni həll edə biləcəklərini bildirirlər. Şəxsən mən özüm doğmalarım az öncə məsələlərin şahidi olublar. Ümid edirəm ki, yaranmış problemlər öz həllini tapacaq və biz də Şirvan Mərkəzi Xəstəxanasına heyran qalacaq, deyə Cavid Səfəroğlu öz şəxsi Facebook hesabında paylaşır. Məsələ ilə bağlı qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq. Əziz izləyicilər, videomuzu bəyənib paylaşmağı və kanalımıza abunə olmağı unutmayın.